Qurumumuza müraciət edən Qobustan rayonu Çalı və Cəyirli kənd sakinləri yaşadıkları kəndin girişinə yığışaraq su problemlərinə görə etiraz ediblər. Onlar bildirirlər ki, illərdir bu problemlə üzlədilər, lakin bütün adiyyatı qurumlara müraciət etmələrinə baxmayaraq hələ də su ilə təmin edilməyiblər. Təfərrüatlar video reportajda. İbrahimov Şirzad Mirzoğlu. Problemlərimiz, xahiş edirəm, o suyu çəkəsən. Tarixdə adına mahnı qoşulan Tulunc bulağı, Aşıq Məmmədağa Babayevin, Allah rəhmət eləsin, vətəni olan oxuduğu Tulunc bulağı sutkada 100 ton su verirdi. İndi sutkada 2 ton su verir. Avadan şəhər kənarına məhrim edir. Xahiş edirəm ki, bizim su problemlərimizə kömək eləyəsin. Azərsua dəfələrlə müraciət eləmişik, bizə cavab verirlər ki, dayanıqlı su mənbəyi olmadığına görə biz sizə su verə bilmirik. Dayanıqlı su mənbəyi bu kətdə yoxdur, başqa yerdən versinlər. Prezident yüzlərlə artezan qazdırır. Susuz, əhalisi olmayan Qarabağa su çəkdirir. Biz 2500 əhali burada susundan qırılır. Yolu özümüz çəkmişik, dövlət bizə köməklik eləməyib. İşığa özümüz əlimizdən gələn eləyirik ki, bizə köməklik olsun. Suumuz da bu vəziyyətdə. Dövlət bizi için nə eləyir? Sizlər artıq dərzdə xahiş edir ki, bizim dərdimizi respublika səviyyəsində qaldırasınız. Rayon icra hakimiyyətinin başçısı ilə və yaxud da dəfələrlə görüşmüşük. Deputata 4 dəfə, Şahin Seyidzadəyə 4 dəfə ərzi ilə müraciət eləmişik. Nə deyir? Deputat olaraq? Deputat olaraq o da Qorxmaz müəllimə, keçmiş nazirə müraciət edib, o da hamısında cavab yazır ki, dayanıqlı su mənbəyi yoxdur. Hansı əsrdə biz yaşayırıq ki, yerin altında olan qazın kubun bilirlər ki, neçə min ton kub qaz olacaq. Yerin altındakı neftin həcmin kosmosundan bilirlər. Yerin altındakı suyu bilmirlər ki, harada nə var. Niyə görə dövlət bizə kömək eləmir? Respublika rəhbərinin bu işdən xəbəri yoxdur. Nazirlərdir, məmurlardır bizim başımıza bu oyunu gətirən. İcra hakimiyyətindən kimlə görüşürsünüz? İcra hakimiyyətinə hər dəfə görüşdə biz müraciət edirik Adil Məmmədova. O da deyir ki, biz də yuxarı müraciət edirik. Yəqin ki, rayon icra başçının gücü çatmır da. Problemimiz su. Neçə müddətdə bu problemlə yaşayırsınız? Bəlkə 10 ildir. Ancaq baxan yoxdur. Hansı qurumlara müraciət eləmişsiniz? Hansı qurum? Hər quruma müraciət eləmişsiniz. Sizdən prezidentə məktubumuz gedib, ərizəmiz gedib. Heç birinə baxılmayıb. Cavab gəlir ki, o baxacaq. Baxılacaq, ancaq baxılmayır. Vaxtı ilə olub ha, bax, qırağda çoxlu bulaqlarımız var. Prosto oy bura çəkmək lazımdır. Qəşək də çəkili yol vardı. Bax, burada iş başında olanlar, o turbaların hamısını yığdılar. Birinci oyla maraqlansınlar, görək o turbaların kim xırd elədi. Həmən torpalar bərpa olsa yerinə, problem yoxdur. Su oradan gələcək, hamının qapısı. Üç yerə kətdə, dörd toska qoysa, hamı dolaran ona. Ancaq o torbalar tələb olsun, çünki cəmatın pul ilə alınmış torba idi. 4-5 nəfər o yedi kimsə. Onu bərpa eləsinlər təzdən o yeyən oğlanlar, yeyən kişilər, o iş başında olanlar. Ondan sonrasını o bulaqdan o sular çəkilsin, hamı təmin olunsun. Həyat sudur, 90% yaşayışı sudur. Bu da bugün yoxdur bizə. Məmmədov ağa, sən bir zəzin oğlu. Baxın, hal-hazırda şəhidlər bulağını bildirirsiniz ki, su gəlmək də problemdir. Şəhidlər bulağı, baba od bahçın, bircə belə su bulaqda su olmadığına gəlib çıxmıyır. Hamı yolla gələn də, gedən də, hamı saxlayır, Allah kömək olsun. Ziyarət eləyirlər, gəlcəndən ki, bilir ki. Torba dikildi, gəlib tökülüb çəkilmir. Havalar belə keçib, bulaqlar quruyur, suyumuz. Hökumət çəksə, düzətsə, həm hökumət xeyir götürər, görər, çox çox qoyar. Həm biz 30 manata, 40 manata, deyim, gördünüz, su maşını getdi. Bax, o ilə su alırıq biz. İşlədir, o da çatmır, eləmir, yoxdur. Rayon rəhbərliyinə də bildirmişik, gəl bizim dərdimizdə şərik olan yox. Deputatımıza demişik, deputatımız elə gəldi bura, gəldi adına deyilə özü üçün ki, qazançıdı getdi. Nə gəlmir, nə eləmir, səs vaxtı gəldi. Ondan bəri də deputatımız nə bu kəndə, gəlmir, nə eləmir, nə də gəlib bir dəfə demir ki, sizin dərdinizdə şərik olun, nəyəsə baxın. Ucu 3 ildir, 4 ildir bilənçiydi azalıb, qabalar yaxşı idi, indi sular azalıb, bulaqlar quruyub, millət çoxalıb. O yalın başında kətlər var, bu ənə düşüb, qaba kət az idi, inkişaf eləyirdi, çatırdı. İndi dəyə tələbət artdığına, 350 idi, indi 300-dən yuxarı ev var burada. Cəyirlər gəlir, onlar gəlir buradan maşınla su aparırlar. 25 manata su maşını verirlər bizə, alıb tökürük. 30 manata bir yerdə işləmirəm, heç arda. Dədəm 250 manatıma pensiya alır, onu deyil ancaq suya verib, özümüzə qalmışıq.
su probleminə görə əziyyət çəkirik. Nə ümürük, özümüz üçün anladı. Çörək alaq, bilmirük ki, heyvan üçün su alaq. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.